Sen karıyı gördüm, bağrım kan oldu. Benim sakalıma çal medesinde, kalbime değdiğin yadıma düştü. Demedim mi çoğum al medesinde, ay kadına. Demedim mi çoğum al medesinde, Dede Şemşir. Sevgi məhəbbətin pərvanəsiyəm, bir ala gözlünün divanəsiyəm. Şəmşirəm, qurbanın nişanəsiyəm, böyük aşıqların dəftəriyəm mən. Dede Şəmşirin əziz xatirəsinə Cevahir Qaraqızı. Günlərdir sevdası düşüb könlümə, Dədə Şəmşirimdən yazacağım var. Nə yaxşı görmədi, danışma, dinmə. Vətən torpağında gəzir yağlar. Xəbər tutmasın bu olanlardan, Qarabağda axan nahaq qanlardan, viranə könlümü butalanlardan. Paramparça görüb bağrıyarlar, xəbərsiz uyusun torpağı altda. Allah, qoyma qalsın bu qisas yadda, yığılsın köməyə bu qazavatda. Vətənin bağrını əzir yağlar. Mən bu qəflətdəykən hayla, harayla, dəri dağdan gələn tufanı gördüm. Gördüm Dədə Şəmşir bir qeylü qalla, vuruşur meydanda talanı gördüm. Yuxuydu, gerçəkdi, heç bilənmədim. Gözümün yaşını bir silənmədim. Dədə çağrısına, ah, gələnmədim. Həqiqət içində yalanı gördüm. Vətən aşiqindən nə gizlin, nə sir. Şair xəbərdarmış, vuruşur bir-bir. Ruhunusa göndər, ey Dədə Şəmşir. Ordumun başında aslanı gördüm. Dədə Şəmşir, könlüm arzuladı eli uzaqdan. Oylaqlar yadıma düşdü, nə düşdü? Kəpəz, murov, ağdaş, qonur taxta düz. O dağlar yadıma düşdü, nə düşdü? Dədə Şəmşir, yerli gəzin o al yaşıl sinəsi, çobanın mahnısı, quzunun səsi, Həmzə çəməninin tər bənövşəsi, yaylaqlar yadıma düşdü, nə düşdü? Cevahir Qaraqızı. Yada düşdü buz bulaqlar, qəlbim qan ağlar,
qan ağlar. Qoyun quzulu arxaclar, qəlbim qan ağlar, qan ağlar. Göz oxşayan təbiəti, taxta düzün şikayəti, Allah! Yurdum əmanəti, ruhum qan ağlar, qan ağlar. Dəli dağdan keçən bilər, soyuq suyun içən bilər, vətənindən köçən bilər, yaram qan ağlar, qan ağlar. İlqarına inandığım, top tüfəngə quşandığım, yar yoldaşdan tanıdığım, canım qan ağlar, qan ağlar. Murov, yolum bəklər bəklər, lülpərimi düşmən təklər, yerli gəz yolumu gözlər, qoşqar qan ağlar, qan ağlar. Tanrı, mənə özünü yetir, ya bir öldür, ya dirittir, cevahiri yurda yetir. Vətən qan ağlar, qan ağlar. Həmzə çəməninin gülün dərdiyim, taxta düzdə şirin süfrə sərdiyim, alaçığım quru, ah, dincəldiyim, yollar qan ağlar, qan ağlar. Qış olcağı bəyaz qara bürünən, yazın şehtdən pərdə tülün geyinən, zirvəsindən tay buludlar görünən, dağlar qan ağlar, qan ağlar. Ümid bağladıq yadlara, kağızlara, varaqlara, hicran çəkdi uzaqlara, zaman qan ağlar, qan ağlar. Biganə dünyaya çatmır bu hədə, dağılmır buludlar, yetişmir vədə. Qurbanı olduğum ay şəmşir dədə, şeirim qan ağlar, qan ağlar. Sızlamaqdan qalmadı can, keçdi illər gəlib zaman, ordumuza əskər olan, anam, ağlama, ağlama. Dədə Şəmşir, axdı gözümün yaşı, ümmana döndü. Tərtərin boşqarın arazı kimi, əzaların zəmbur kimi sızıldar, keçən aşiqlərin zil səsi kimi. Dədə Şəmşir, de uyansın, yatmış bəxtim uyansın, şəmşir də al şəfəqlərə boyansın, kim məni yandırıb, qoy o da yansın, olardım fələkdən mən razı kimi. Cəvahir Qaraqızı. Bilsən, daha dözmür ürək, deyirsən ki, vuruşmağa ordu gərək, oğul gərək. Düzülübdir sıra-sıra, bölük-bölük, düşmən kimdir, nə karədir? Durub vətənin qəsdinə, haydı, haydı igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Bu rüzgar nə? Bu zaman nə? Bu ölümlər, bu talan nə? Doğru, səssiz, ayaq tutan bu yalan nə? Durub insanlıq qəsdinə, haydı igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Yaman olur vətən dərdi,
Oğulları vallahi git, vallahi herdi. Allah'ım, sen meydanı ver, tanı merdi. Yoksa göze üfürülen bu tüstünle. Haydi, haydi igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Düşmənin də mərdi gərək, üz-üzə al gəldi gərək. Köpələrə, qocalara qılıb kələk. Nədir ay namət, bəsdir nə? Haydi igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Sən qapımın ələ baxan quluydun, kör yabımın künçdə qalan çuluydun. Demə kinlə, nifrət ilə doluydun. Xəyalımdan hansı külə kəstinə? Haydi, haydi igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Necə oldu? Naşkürə yurdumuzdan pay verdik. Dağlar verdik, düzən verdik, çay verdik. Qara zülmət gecəsinə işıq salan ay verdik. Sağ olun mu? Sağ olun mu, amuxənnəs yastın nə? Haydi, haydi igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Yağı düşməndən dost olmaz, unutduq. Onadir ki, deyə-deyə özümüzü ovutduq. Səbr deyil, bəsdi daha, gücümüzü uyutduq. Ya Rəb, hardan gəldi bəla? Hardan bəla əsdi nə? Haydi, haydi igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Dədə Şəmşir, cəvahirəm, vətən üçün əskərəm. Öz evladın, öz qızınam, hər kəlməsi bir zərəm. Qələmimi silah edib düşmən üstə ələrəm. Qoca dünya, səsini qat mən haqlının səsinə. Haydi, haydi igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Dədə Şəmşir, cəvahirəm, vətən üçün əskərəm. Öz evladım, öz qızına, hər kəlməsi bir zərəm. Qələmimi silah edib düşmən üstələrəm. Qoca dünya, səsini qat mən haqlının səsinə. Haydi, haydi igid mərd əskərim, al silahı. Yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə, yeriyək düşmən üstünə. Salam, xoş gördük, əziz tamaşaçılar. Bugün Məhsəti Şairlər Məclisi sizlərin görüşünə gəlib. Azərbaycan Mədəniyyət Nazirliyinin və Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstək Şurasının dəstəyi ilə Dədə Şəmşir Sazın Sözün Nəsillərə Ərmağandır adlı proqramla görüşünüzə gəlmişik. İnanıram ki, görüşümüzdən məmnun qalacaqsınız. Aşıq Şəmşirin sənət dünyası istər saz havaları, istər dastan ifaçılığı, istərsə də poetik yaradıcılıq baxımından dünə-dünə araşdırılıb öyrənilməyə layiq olan tükənməz bir sərvətdir. Böyük Səməd Vurğunun özünə çəkib heyrətdə qoyan bu icazkar sənət, hər bir saz söz Vurğununun könül bağlaya biləcəyi mötəbər bir mənbədir. Saz söz sənətində göstərdiyi xidmətlərə görə Aşıq Şəmşir, əməkdar incəsənət xadimi Fəxri adına layiq görülmüşdür. Fəxri nişan ordeni ilə tərtif olunmuşdur. Ulu Öndər
Heydər Əliyev bu tarixi görüşü öz xatirələrində çox qiymətləndirmişdir. Baxın ha, Səmədlə Aşıq Şəmşir bir dağın döşündəki bulağın qoşa gözüdür. Biri şifahi ədəbiyyatdır, biri yazılı ədəbiyyat. Baxın görün bunlar əl-ələ verib qovuşduğu kimi, qucaqlaşdığı kimi bu su da bir məcrada necə birləşib. Bu bir xalqın mənəviyyatıdır, bir xalqın dünyasıdır. Geniş yaradıcılıq imkanlarına malik dədənin səhnə əsərləri yazdığı da məlumdur. 1943-44 ildə yazdığı Polad piyesi və ikinci səhnə əsəri olan Əsli və Kərəm dastanı səhnələşdirilmişdir. El sənətkarının yaradıcılığına dövlət səviyyəsində hər zaman yüksək qiymət verilib. Hələ 1973-cü ildə ümummilli lider Heydər Əliyevin imzaladığı qərara əsasən Aşıq Şəmşirin 80 illik yubileyi geniş qeyd olundu. 1980-ci ildə daha bir qərara əsasən Kəlbəcərin Mədəniyyət Evinə Aşıq Şəmşirin adı verildi. Azərbaycan müstəqillik illərində ümummilli liderin Heydər Əliyevin 2003-cü ildə imzalandığı sərəncama əsasən Aşıq Şəmşirin 110 illik yubileyi və dövlət səviyyəsində qeyd edildi. Aşıq sənətinə bu gündə dövlət səviyyəsində böyük diqqət yetirilir. Heydər Əliyevin mədəniyyət siyasəti bu gündə Azərbaycan Prezidenti İlham Əliyev və 1-ci Vitse Prezident Mehriban xanım Əliyeva tərəfindən ləyaqətlə davam etdirilir. Heydər Əliyevin fondunun prezidenti UNESCO və ISESCO-nun xoş məramlı səfiri Mehriban xanım Əliyevanın təşəbbüsü ilə 2009-cu ildə Azərbaycanın aşıq sənəti UNESCO-nun qeyri-maddi mədəni irs üzrə reprezentativ siyasına daxil edilmişdir. 2010-cu ildə isə Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyi fəaliyyətə başladı. Mədəniyyət Ocağı bütünlüklə aşıq sənətinin təbliğat və inkişaf mərkəzidir. Böyük aşıq nəslindən olan Aşıq Şəmşirin oğlu Qəmbər Şəmşiroğlunun diqqəti sayəsində Mədəniyyət Ocağında milli mədəniyyətimizin və mədəni incilərimizin, adət-ənənələrimizin, aşıq sənəti, folklor və digər incəsənət nümunələrinin toplanması, araşdırılması və onların qorunub yaşatması, təbliğ edilməsi və gələcək nəsillərə çatdırılması sahəsində böyük işlər görülüb. 2015-ci ildən Aşıq Şəmşir Mədəniyyət Ocağı İctimai Birliyi isə UNESCO-da məsləhətçi statusu qazanmışdır. İndi isə çıxış edir gözəl qızımız Şairə xanım, çox sevilən Südabə xanım İravanlı. Buyurun Südabə xanım, öz gözəl ifanızla ərmağan edək tamaşaçılarımızı. Eldən elə köçən durna, səmalarda uçan qatar, ağrı dağdan salam götür, savalana salam apar. Oğuz eldən qıpçaqlara, bulqarlara salamlar var. Birliyimiz vursun yenə, naxış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Özbək, Çuvaş, Uyğur, Qazaq tatarlardan axıb gəlib, Türkiyədən, Türkməndən, Qırğızlardan qalxıb gəlib, tufanlara sinə gərib, ildırımdan çaxıb gəlib. Nə eləyər ki, boran, yağış, qar, qış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Fəxr elə öz keçmişinlə, irəli get, Azərbaycan. Bir yenilməz ordu yarat, qoy adlansın adı Turan. İgid çağır qumruqlardan, başqırlardan, qaqavuzdan. Ham etsin bir ağızdan, çağırış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Allah qoysa yaxındadır, Qarabağda savaş günü, hər qana qan, hər cana can, cavab günü.
kəsas günü gözləyir bu türk dünyası, o birliyi əsas günü. Səcdə ilə soy köçünə, barış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Vay o gündən ay Südabə, Turan eli qurulmasa, yumruq kimi birləşməsə, bütövləşib bir olmasa, türk elinə göz tikənlər ürəyindən vurulmasa, edəcəkdi gələn nəsil qarğış türkün birliyinə. Canım vətən, gəl eyləyək çağırış türkün birliyinə, alqış türkün birliyinə, alqış türkün birliyinə. Südabə xanım, gözəl bir vətən şeiri söyləyin. Yeridiyin haq yoludur, qarşıda bir savaşın var, bu aləmdə tək deyilsən, Türkiyə tək qardaşın var. Sən min illik qoca tarix, silinməyən yaddaşın var, yoluna səs çəkə bilməz yolun üstə duran duman. Mənim fəxrim, mənim tacım, qürurumsan Azərbaycan. Sənə kimsə əl uzatsa, qılınca dön, əlini kəs. Sənə kimsə dil uzatsa, aman vermə, dilini kəs. Bu basılmaz ordun ilə Qarabağın üstünə əs. Dayandırmaz kimsə səni, yerdə qalmaz qisaslaqan. Mənim fəxrim, mənim tacım, qürurumsan Azərbaycan. Hüzurunda baş endirib, qulluğunda durub hər an, qucağında böyütdüyün hər qız, oğlan, hər bir insan. Sən anasan, biz də balan, balaların sənə qurban, ürəklərin sevincidir göylərində dalğalanan. Mənim fəxrim, mənim tacım, qürurumsan Azərbaycan. Bu südabən fəxr eləyir, o basılmaz ordun ilə, hər tərəfi cənnət olan, sərbət olan yurdun ilə. Bu dünyanı dəyişmərəm, tay etmərəm sən gözələ. Torpağına göz tikənlər qoyar çəksin xam xəyaldan. Mənim fəxrim, mənim tacım, qürurumsan Azərbaycan, Azərbaycan. Təşəkkür edirik. Gözəl Südabə xanım. İndi də Südabə xanım İrəvanlıya, Zərnişan xanım Azərbaycanın milliliyini göstərən, qədim Məsətidən gələn gözəl şərflə boynunu bəzəyək və bu gözəl Suvarovski qaşlarla bu gözəl xanımın biləyinə taxmağınızı rica edərdim. Südabə xanım İrəvanlı, deməli Məsəti Şairlər Məclisinin İdarə Heyətinin qərarı ilə fəxri diploma təltif olunur. Təbrik edirəm sizi, Südabə xanım. Buyurun. Çox sağ olun. Təşəkkürlər Məsəti Şairlər Birliyinə. Təşəkkür edirəm. İndi də Aşıq Pəri Məclisinin sədri Pərvanə xanım Zəngəzurlunu dinləyək. Hər birinizi salamlayıram və bu günlər bildiyiniz kimi çox həyəcanlı, çox qürur verici, çox biraz da niskili günlər yaşayırıq. İnşallah tezliklə Kəlbəcərə gedəcəyik, Dədə Şəmşirin məzarını ziyarət eləyəcəyik, yəqin bu hamımıza qismət olacaq. Kəlbəcər yağıya qalandan bəri, ruhum qan ağlayır, ay Dədə Şəmşir, yadıma saldıqca qərib məzarın dərd məni dağlayır, ay Dədə Şəmşir. Yenə yada salıb əzəlki çağı, xəyalım dolaşsın, qoy dəli dağı. Bir zaman içdiyin ceyran bulağı gözümdə çağlayır, ay Dədə Şəmşir. Pərvanəyəm, çulğayıbdır dərd məni, itirmişəm Zəngəzur tək vətəni. Xalqımız unutmur heç zaman səni, qəlbində saxlayır, ay Dədə Şəmşir. Dərd məni dağlayır, ay Dədə Şəmşir. Və mən bu günlərdən ayaqlaşan bir şeir yazmışam, bu günlərdə onu istəyirəm, söyləyim. Ya Qarabağ, ya ölüm. Bizə zaman lazımdır, ulu öndər demişdi.
geriye döndü zaman. Bu da çərxi gərdişdi. Bir irəli əmriylə küllü aləm dəyişdi. Vədə çatıbdı yağı, torpağımdan çıx artıq. Ya Qarabağ, ya ölüm, başqa bir yol yox artıq. 30 ildir dözərək düşmənin qurğusuna, səbirlə addım attı, qıymadı ordusuna. Nəhayət, nəhayət baş komandan əmr etdi ordusuna. Gözləməyin yeri yox, silahını sıx artıq. Ya Qarabağ, ya ölüm, başqa bir yol yox artıq. İndi şanlı ordumuz hünərlə zəfər çalır. Qiyamətə qoymadan yurdun qisasını alır. Qarabağı tək, Qarabağı tərk edin. Bircə yolunuz qalır. Sizin ağ yalanlara qulağımız tox artıq. Ya Qarabağ, ya ölüm, başqa bir yol yox artıq. Pərvanə, mən vətənəm, vətən mənim özümdür. Biri vuran ürəyim, biri də sağ gözümdür. Qarabağ tək bilirsən, Zəngəzur da bizimdir. Tarixə göz yumma gəl, aç gözünü bax artıq. Ya Qarabağ, ya ölüm, başqa bir yol yox artıq. Ya Qarabağ, ya ölüm, başqa bir yol yox artıq. Mən xalqıma, millətimə, vətənimə qələbə arzulayıram. Amin. İnşallah Pərvanə xanım Tanrı dualarımızı eşitsin hər birimizin. Təşəkkür edirik. Bizim Məhsəti devrindən gələn gözəl bir qovbağı Zərnişan xanımın zəhməti olmasa, xanımları dərbəzəyinin toylara taxasız. Bulduğum kəndin adı Ağdaban, dağları yamyaşıl, meşələr duman. Bu kənd söz diyarı, ümmandır, ümman. Burada eşitmişəm yüzlərlə dastan. Öz dilim şirindir, öz dilim şirin. Həsən oğlu gözəl meyl oyatdı. Nəsimi, nəyimi çox əziz tutdu. Xətayı bu dili dövlət yaratdı. Bu dil ana dilim, bu dil şirin. Öz dilim şirindi, öz dilim şirin. Nəsimi, Füzuli, sehirsə, sirsə, Seydi, Sabir sənətdə pirsə, Üzeyir bu dildə mahnı deyirsə, bu dil ana dilim, bu dil şirin. Öz dilim şirindi, öz dilim şirin. Bu dillə sevmişik eli, obanı, Səməd Vurğun yazıb Azərbaycanı, Şəhriyar söylədi Heydər babanı. Bu dil ana dilim, bu dil şirin. Öz dilim şirindi, öz dilim şirin. Bu dildə şəcərəm nəğmə oxuyub, babam sözlər ilə ilmə toxuyub, bu dilin sözləri cənnət qoxuyub. Bu dil şeir dili, dədə Şəmşirin, bu dil ana dilim, bu dil şipşirin. Bu dildə yazarlar minlərdir, minlər, heç biri birindən geri deyillər. Var olsun bu dillə mənim deyənlər, bu dil ana dilim. Bu dil öz şirin, öz dilim şirindi, öz dilim şirin. Bəli, Qəmbər Şəmşiroğlunun sözlərinə biz də şərikik. Bu dil ana dilim, bu dil öz şirin, öz dilim şirindi, öz dilim şirin. Var olun, Qəmbər bəy. Qızıl Qələm mükafatlı, Tomris mükafatlı, Sara Xatın mükafatlı, Turan illərindən, Türkiyədən, İstanbuldan, Ankaradan, Çanaqqaladan, Neçə-neçə mükafatlar laureatı Saadət xanım Butaya söz verək. Saadət xanım Buta Məhsəti Şairlər Məclisinin həm də ağ bircək, başımızın tacı bir xanımdır. Buyurun Saadət xanım. Xalqımı salamlayıram, qələbə arzulayıram. Allah aşıq Şəmşirə, dədə Şəmşirə rəhmət eləsin. Deyirəm, dədə Şəmşir, eşit ruhum şad olsun. Amin. Deyirlər Murovda, qar bahar olur. İki doğullarım
mərd oğullarım düşməni çöktürüb yaman xar olun. İnşallah, inşallah qələbəmiz yaxındadır. Qələbə arzuluyuram bütün xalqıma, Türk dünyasına birlik, gözəllik arzuluyuram. Dədə Şəmşirin bir şeyini deyim. Buyurun. Baharın gəlibdi, al bəzənib sən. Dolanıb gedibdi qışın adarlar. Yenə cənnət bağçasına dönübsən, sürmələnib gözün qaşın adarlar. Hərdən ağ yağışlı çiksin dumansan. Bənövşə laləli nərgizli behişt nişansan. Bənövşə bəzəkli təzə cavansan. Tarixdən qocadır yaşın adal. Şəmşir suvar olub eşqin atına. Qayıldı bəxtinin öz baratına, boy atıb qalxıbsan ərşin qatına, dəyir asimana başına dağlar. Yurdumuzun bayrağının başı asimana dəysin, Şəmşir dədə ruhun şad olsun. Sənsən mənim bu dünyada yerim göyüm Azərbaycan. Dəli kürüm xan arazım göyçə gölüm Azərbaycan. Yolum izim oda sarı. Ateşgaham o da sarı, o da ölkəmin o tasarı, ömrüm günüm Azərbaycan. Qaytar gedən torpaqları, yandır sönən çıraqları, ellərə həsrət dağları, gülər görüm Azərbaycan. Alqış türküm bayrağına, ərənlərin oylağına, Azərbaycan dayağına qurban olum Azərbaycan. Dönməz buta meyli səndən, yurdum mu var qeyri səndən, mən yaşasam ayrı səndən, çıxsın külüm Azərbaycan. Qələbə çal, səni bütöv görüm Azərbaycan, Azərbaycan. Azərbaycan. Təşəkkürlər, təşəkkürlər gözəl xanım Saadət Buta. Buyurun, bir sizin də Məhsəti Şairlər Məclisi. İstəyərdim ki, Məhsəti dövründən gələn bir ürpəklə də sizləri şad eləyək. Əziz tamaşaçılar, indi də Dədə Şəmşir ocağının yetirməsi, çox sevilən, aşıqlar içində özünə məxsus xüsusi yer tutan gözəl xanım Kəlbəcərliyə söz verək. Özü də gözəl, sözü də gözəl, səsi də gözəl, ifası da gözəl. Gəlin bu gözəlliklər içində gözəl bir ifanı dinləyək. Malayım, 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 gider ötüme, malayım.
maşallah. Bal kimi süzüldü səsin. Səsinə sağlıq, gözəl xanım. Sən Kəlbəcərin fəxri qızısan. İnşallah. Bax, bu hədiyəni Məsəti Şairlər Məclisi sənin üçün gətirib. Gözəl xanım, inşallah bax bu qabda gedəcəyik Kəlbəcərdə bizə plov süzəcəksən. İnşallah. Hamımız amin deyək. Amin deyək. Allah qoysa proqramın axırında sənin fəxri diplomunu da təqdim eləyəcəyik. İnşallah. Hamımız dua edirik ki, Kəlbəcərdə, Dədə Şəmşir ocağında, bax bu qabda elə Məsəti Şairlər Məclisinə gözəl Kəlbəcərli bizi plova qonaq eləyəcək. İnşallah. Məmnuniyyətlə. Mən də sizləri salamlayıram, tamaşaçılarımızı salamlayıram. Mən hər zaman demişəm, yəni bütün efirlərdə də hər zaman müsahibəmdə demişəm ki, mən əminəm, çünki dövlət başçımıza, prezidentimizə inanmışıq, onun siyasətinə güvənmişik. Hər zaman demişəm ki, yaxın günlərdə biz öz torpağımıza gedəcəyik. İnşallah. Biz artıq o anları yaşayırıq, mən çox sevinirəm, çox həyəcan keçirdirəm. Həmin iskinimiz var, həmi, belə deyim, ordumuza güvənirik, inanıram ki, bütün torpaqlarımızda gedib, bax bu verilişlərimizi də biz İnşallah. Də orada, bəli, təkrarən İnşallah. Verilişlərimiz orada gedəcək. Ümidəm, çox həyəcanlandım, həqiqətən. Sevinç həyəcanımdır. İnşallah Tanrı bütün dünyamızı, Türk dünyamızı, Azərbaycanımızı amin, qorusun. Amin. Kəlbəcər torpağında oranın bulaqlarından və su içəcək. Və mən fəxr edirəm ki, Dədə Şəmşirin ocağından yetirmə bir qızam. Maşallah. Çünki Kəlbəcərdən yeganə aşıq qız, yəni mənim. Və bu deyəm. Adı ləyaqətlə daşıyırsan. İnanıram ki, nə vaxtsa sən öz fəxri adını da dövlət tərəfindən alacaqsan. Mən buna tam əminliklə deyirəm. Çünki sən bu adı çox ləyaqətlə daşıyırsan. İnşallah. O günü Məsəti Şairlər Məclisi xüsusilə qeyd eləyəcək. Allahın köməkliyi ilə. Dədə Şəmşirin nəvəsi Cavid Qurbanov Qəmbəroğlu Azərbaycan Dəmir Yolları Qapalı Səhmdar Cəmiyyətinin sədridir. Cavid Qurbanov öz vicdanı həm də vətən qarşısında üzü ağdı. Çünki Kəlbəcər dağları öz insanlarını saflığa, dözümlüyə öyrədib. Cavid Qurbanovdan mən sizə kiçik bir şeir parçası oxuyacağım. Şair Cavid Qurbanov incəsənətin bütün növlərini, əbədi mövzusu olan məhəbbət, sevgi mövzusuna öz münasibəti var. Sevgi yolları adlı şiirində olduğu kimi, sahildən göy dənizə ürəyimi açıram. Mən ölümdən qorxmuram, sənsizlikdən qaçıram. Əziz tamaşaçılar, indi də Mirvarid Dilbazi Məclisinin sədri, Aşıq Pəri Məclisinin bədii rəhbəri şairə Güllü xanım Tomarlıya söz verək. Buyurun Güllü xanım, söz sizindir. Dəli dağa səda düşdü. Bu dünyaya gəldi Şəmşir. Haqqın ulu sayğısından öz payını aldı Şəmşir. Telli saza könül verdi. Çox dərinə daldı Şəmşir. Sinəsindən sel car oldu. Gəzdiyini buldu Şəmşir. Havalandı göy üzünə. Bulut kimi doldu Şəmşir. Ulu vurğun qiymət verdi. Bir xəzinə ləldi Şəmşir. Dodaqlara bal bələndi. Oldu arşana sazın. Kəlbəcər sazı çalınır aram aram. Dədə uzanımız, Dədə Şəmşir xatırlanır. O, Ulu Səməd Vurğunun oğlu, çeşməli sulu dağlara güzarı xatırlanır. Bəhmən vətən oğlu, qəmkeş Allah verdi, şücayət göz önünə gəlir. Kəlbəcər sazı çalınır, asta asta. Kəlbəcər kökünə köklənib hamı. Kəlbəcər balına bələnib dillər. Sanki isti suyu ziyarətə gəlib. Obalar, ellər. Ulu dədəmiz, Dədə Qorquddan Zübəri
çox ustadlar gəlib dünyamıza. Elə ustadlar ki, hərəsi ayrıca bir dünyadır. Qurbani, Xəstə Qasım, Sarı Aşıq və neçə-neçə adı bəlli söz saz xiridarları. Sonuncu zirvə isə ustadlar ustadı Aşıq Ələsgər idi. O Ələsgər ki, bütün zamanların sənət zirvəsidir. Əlbəttə ki, Aşıq Ələsgər də Aşıq Ağlı kimi ustaddan kamillik dərsini çox mükəmməl almışdı. O dövrün kamil ustadlarından biri də Ağdabanlı Qurban idi. Şəmşir Ağdabanlı Qurban ocağının halal bir övladı idi. 1893-cü ildə dünyaya göz açan Aşıq Şəmşir ilk ana südündən sonra sazdan və sözdən qidalandı. O sazdan ki, onu o ocaqda Aşıq Ələsgər dilləndirmişdi. Bu da Şəmşir ömrünün formalaşmasında, Şəmşir sənətinin inkişafında əlbəttə ki, çox böyük rol oynamışdı. Onu da Cəvahir xanım demək yerinə düşərdi ki, əlbəttə ki, Şəmşirin şöhrət taxtında əyləşməsində Ulu Səməd Vurunun da rolu böyük olmuşdu. 1955-ci ildə İsti Suda Dədə Şəmşirlə Səməd Vurunun görüşü Şəmşirin sorağını ellərə yazdı. Şəmşir isə onu öz sazı ilə, sözü ilə belə qarşıladı. Elimin günümün böyük şairi, gətirib dağlara şəfə xoş gəldin, yolunu gözlədik biz intizarla, eyləyib əhdinə vəfa xoş gəldin. Dədə Şəmşir demək olar ki, xalqımızın söz xəzinəsini öz orijinallığı ilə xalqına çatdırmışdı və onun şöhrətinin bütün türk dünyasına yayılmasından heç vaxt arxayın olmamışdı. Hər zaman saz sənətinin daha dərin dəryalarına başvurmuş və oradan ləl gövhər dolu yüklə qayıtmışdır. Və onun elə Səməd Vurğunla dəyişməsini mən sizə söyləyəcəyim. Səməd Vurğun yazır ki, Aşıq Şəmşir, dəli dağıdan keçəndə, kəkilikli daşlardan xəbər al məni, ceyran bulağından qızlar içəndə saz götür. Söz qoşub yada sal məni, hay vurub, qıy vurub səs sal dağlara, gözəllər oylağı göy yaylaqlara, mənim də dərdimi de oylaqlara, sinəmdən oxladı bir maral məni, o ceyran baxışlı baxdı uzaqdan, canımı odlara yaxdı məhaqdan, yüz il də keçsə elə o vaxtdan, unutmaz bu oba, bu mahal məni. Bəxt məni bu yerə qonaq göndərdi. Gedirəm yamandı ayrılıq dərdi. Demə Səməd Vurğun, gəldi gedərdir. Unutmaz bu oba, bu mahal məni. Bəli mənim əzizlərim, əlbəttə ki, Azərbaycan Respublikasının Prezidenti yanında qeyri-hökumət təşkilatlarına, Dövlət Dəstəyi Şurasına və Azərbaycan Mədəniyyət Nazirliyinə təşəkkür edirəm ki, Məhsəti Şairlər Birliyi İctimai Birliyinin layihəsini qəbul etdi və bugün də Dədə Şəmşir ruhunun işığında cəm olmuşuq və bizim üçün də çox xoşdur ki, özü dastanlar yaradan, dastanlar yazan Şəmşir dastanlaşdı. Və mən arzu edirəm ki, Ulu Tanrının dərgahında elə bugünkü tədbirimiz, sazımız, sözümüz onun ruhuna bir dua kimi qəbul olunsun. İnşallah. İnşallah bildiyimiz kimi biz bugün həm çətin, həm də şərəfli günlər yaşayırıq. Çətindir ona görə ki, Azərbaycanın mərd oğulları vətən uğrunda canlarından keçir. Onların qanlarıyla yoğrulacaq bizim qələbəmiz. İnşallah Dədə Şəmşirin də ruhu şad olacaq. Bilmirəm, deyəsən Pərvanə xanımın şiirində də deyir ki, ruhun qan ağlayır, ay Dədə Şəmşir. Ancaq mən inanıram ki, Azərbaycanın qeyrətli mərd oğullarından Dədə Şəmşirin və o torpaqda uyuyanların ruhu şad olacaqdır. Mirvarid Dirbazinin bir şiirini söyləmək istəyirəm. Şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Şəhid analarının, şəhid bacılarının, şəhid atanalarının, övladlarının qarşısında da baş əyirəm. Bir canım var. Bir canım var sizə qurban, Azərbaycan oğulları. Mərdliyi unutmur dövran, mərd keçdiz qanlı yolları. Düşmən yurtda yurt salmasın, yurt düşmənə qalmasın, vətən oğulsuz olmasın, Azərbaycan aslanları.
Hər ölkədə adımız var. Hər ocaqda közümüz var. Nəbimiz, Fərhadımız var. Tarix unutmur onları. Adım şair, özüm ana. Mən yazıram yana-yana. Qan salanı düşsün qana. Bir canım var. Bir canım var sizə qurban. Azərbaycan oğulları. Azərbaycan oğulları. Təşəkkür edirəm Cəvahir xanım. Məclisinizə uğurlar diləyirəm və elə burdan da Məsəti Şairlər Məclisinin yaradıcısı və bir müddət çox belə böyük qürurla gözəl yaşadan Fəridə xanımı salamlayıram və bu yolda da sizə uğurlar diləyirəm. Hamınızı bağrıma basıram. Dədə Şamşirin ruhu şad olsun. Var olun. İndi də mən sizə Ayğa Dur Azərbaycan, Məmməd Araz'ın şiirindən bir parça səsləndirəcəm. Nə yatmısam, qoca vulkan, səninləyəm. Ayağa dur Azərbaycan, səninləyəm. Səndən qeyri biz hər şeyi bölə bilirik. Səndən qeyri biz hamımız ölə bilirik. Bu şəhriyar haraydı, bu bəxtiyar haraydı. Hani sənin tufan yıxan, gürşat boğan yurda oğulların. Qara çoban, dəli domrul oğulların. Çəksin ənə, qayaları yamaq elə. Haq yolunu ayağına dolaq elə. Bayrağını Xəzər boyda bayraq elə. İnməzliyə qalxmış olan bayrağını. Azərbaycan, Azərbaycan, Azərbaycan bayrağını ayağa dur. Azərbaycan, bunu bizə zaman deyir. Ayağa dur, Azərbaycan, səninləyəm. Yaşasın Azərbaycanımız, yaşasın Azərbaycan milli ordumuz, yaşasın Azərbaycan Ali Baş Komandanımız. Bugün qələbə bizimlədir, zəfər bizimlədir. Mən rəbbimdən arzu edirəm ki, Məsəti Şairlər Məclisi, bax bu gözəl proqramımızda Dədə Şəmşir Sazın Sözün Nəslərə Ərmağandır proqramını Qəmbər Şəmşiroğlunun, Cavid Qurbanovun timsalında və onun oğullarının, qızlarının iştirakınla elə Kəlbəcərdə, Şəmşir Ocağında gözəl bir proqram hazırlayaq. İnşallah. Amin. Nədən sustum, nə sakitsə, dərya kimi daşan könül, yoxsa daha qocalıbsan, qarlı dağlar aşan könül. Səmaları sən gəzirdin, behişlərdən gül üzürdün, ulduzlardan hal düzürdün, olurdun kahkaşan könül. Çox qaynadın, dolmadın mı? Mətləbini almadın mı? Şəmşirlə sən olmadın mı? Elə şeir qoşan könül. Elə şeir qoşan könül. Əziz tamaşaçılar, indi də bizim gözəl aşığımız Şükufə xanım Naxçıvanlı buradadır. Gəlin görək Şükufə xanım Naxçıvanlı nə deyəcək bizə? Buyurun Şükufə.
məni ay qızındır, məni ay qızındır, məni. Sen öldür beni, tellerine kurban oğlum ay kız kurban, oğlum ay kız kurban, oğlum ay kız kurban, oğlum. Şemşir ay kız seni, şemşir ay kız seni, seni. Bir ay bir çöreğimiz, dillerine kurban, oğlum ay kız kurban, oğlum ay kız kurban. Təşəkkür edirik, təşəkkür edirik, dəyərli aşığımız, aşıq Şükürfə Naxçıvanlı Məktəbli Şairlər Məclisinin İdarə Heyətinin qərarıyla fəxri diploma təqdim edirik sizə. Xeyirli, uğurlu olsun, sizə uğur gətirsin və sizə fəxri diplomla yanaşı və sizə Suvarovski qaşlarla döş broşu paltarınıza uyğun göyrəng yaqut qaşlı döş broşunu sizə hədiyyə. İstədik ki, bütün xanımların könlünü alaq, az da olsa onlara sevinç bəxş eləyək. Sağ olun. Azərbaycan xalqımıza da qələbələr arzu eləyirəm. Möhtərəm prezidentimizin və bir yerdə uğurlar, səadət arzu eləyirəm. Təşəkkürlər. Təşəkkürlər. Sağ olun, var olun. Bütün illərimiz var olsun inşallah. Amin. Onun vətən haqqında da dediyi çox gözəl şeirlər var. Cavid Qurbanovdan bir dənə yaxşılıq daşından bir saray yarat. Dara düşənlərin imdadına çat. Ay Cavid, nə lazım de belə həyat. Gözünün yaşını silən olmasa. Olmasa şeirindən bir bəndi sizlər üçün oxuduq. Cavid Qurbanovu salamlayırıq. Əlbəttə ki, Dədə Şəmşir ocağının, Dədə Şəmşir yetirmələrindən nə qədər desək azdır. Onun, ey ana vətənim, Azərbaycanım, atıldım qoynundan kənara yenə. Özgə torpaqlarda bir də inandım. Heç yer çata bilməz sənin hüsnünə. Var olun. Təbinizə sağlıq, ruhunuza sağlıq. Rəbbim sizləri qorusun. Rəbbim bütün Şəmşir ocağının yetirmələrini, nəvələrini, nəticələrini, oğullarını, qızlarını, bütün şəcərəsini qorusun. Və Dədə Şəmşir timsalında bütün Azərbaycanın aşıq, saz, söz, sənət adamlarını qorusun. Amin. İstəmirəm özgə bağın barını, mənə öz bağımın barı gərəkdir. Gəzmirəm xəraba bayquşlarını, bülbülümün xoş göftarı gərəkdir. Söz batmaz beyninə hər ağlı azın, İnanma sözünə sən kələkbazın, İstəsən talidən çatar murazın, İgidin bir halal yarı gərəkdir. İnsan gərək qəm yuxusu yatmaya, mayasına zərrə haram qatmaya, ölənə dək həmdəmini satmaya, pak ürəyi etibarı gərəkdir. Qaydadır, bürc olur qala başında,
Şəmşir namərdin od qala başında, oxuya şeirimi qala başında. Sözün, şeirin xiridarı gərəkdir. Şəmşir namərdin od qala başında, oxuya şeirini qala başında. Sözün, şeirin xiridarı gərəkdir. İndi də proqramımıza Aşıq Əli Vüqaroğlu qatılır. Buyur Aşıq, söz sənindir. Alışıram şamlar kimi düşəndə hər sözünlə, ana. Yoxsa məni yetim qoydun bilə-bilə özünlə, ana. Arılar təksiz oldaram, ana, sənsiz bir qəraram. Cüyür kimi axtararam bulaqlardan izin, ana. Necə dayanırsan, daha çətin oyanırsan, sanki dağlar tərlansan, murovun kəpəzin, ana. Şəmşir ağlar sərvin azdın, dərd üz verdin, nələr yazdın. Yüz yaşında qozalmazdım, mənə baxsa gözün, ana. Mənə baxsa gözün, ana.
Təşəkkür edirik, gözəl İfa, Aşıq Əli. Məsəti Şairlər Məclisi sənin yaradıcılığını çoxdan da izləyirik. Çox gözəl fəaliyyətini davam elətdir inşallah və səni fəxri diplomla təltif edirik. Buyur, təbrik edirəm. Bəli, indi də gözəl şairəmiz Səadət Novruz qızı. Buyurun, Səadət xanım, söz sizindir. Aşıq Şəmşirdən bir şeir, hər kəs salamlayıram. Cavanın gülməsi qocaya xoşdur. Gülay qızım, mən qocaya bir də gül. Saç ağarıb, diş tökülüb, üz batıb. Gülün gedib, o xudaya bir də gül. Əlimdən çıxıbdı cavanlıq dəmi. Qocalıq dağlayıb bütün sinəmi. Qoymur düz danışam, əyib çənəmi. Salıb məni nə hay-haya bir də gül. Bir vaxt cavan idim, mən də sizin tək. Deyirdim açılıb çəmən, gül çiçək. Sevməzdim çirkini, gəzərdim göyçək. Eytibarsız bu dünyaya bir də gül. Mənimlə qəmlərə yarı olarsız. Gözəlliyin intizarı olarsız. Siz də bir gün qoca qarı olarsız. Bu gərdişə, bu fənaya bir də gül. Düşgünə lazımdır verəsən qaymaq. Axşam ballı quymaq, səhər qayğanaq. Şirin camalından olarmı doymaq? Etdiyim bu təmənnaya bir də gül. Eşq ucundan oda yandı pərvanam. Zəhmətdən qaçmaram, məhd doğvanam. Deyirdim ovalan, qoca tərlanam. Şəmşir kimi qarışqaya bir də gül. Gülay qızım, mən qocaya bir də gül, bir də gül. Ucalardan ucadır, dalğalan ey bayrağım. Bütöv vətən üstündə çalxalan ey bayrağım. Babaların barısan, gözümüzün nurusan. Sinəmizin qururu, alnımızın ağısan. Pardaqlan ey bayrağım, qoy var olsun torpağım. Alınsın Qarabağım, bunu görən gözümüz sevincindən yaşarsın, oğulların güc alsın, bəndi, bərəni yaşsın, düşmən bağrı yarılsın. Ən böyük amal budur, yüksək zirvələrdə dur, dalğalan ey bayrağım. Güclüdür o dövlət ki, layiqli milləti var. Xoşbəxtdir o millət ki, dövlətlər arasında öz güclü dövləti var. Əl-ələ verib yenə, gəlin, bəxtəfər olaq. Qarabağın eşqinə, gəlin, səfərbər olaq. Can eşidək, can deyək, hamımız bir ağızdan. Can Qarabağ, can vətən, can, can, can Azərbaycan deyək. Təşəkkürlər, təşəkkürlər. Bəli. Səadət xanım Novruz qızı, fəxri diploma layiq görülür. Təbrik edirəm sizi. Səadət xanım və Dəniz Ürəyi adlı bir gözəl Swarovski qaşlarla komplektdə sizi, qəlbinizi şad eləmək istəyərdik. Allah razı olsun, uğurlar diləyirəm. Həmişə səninləyik, sənin yanındayım. Təşəkkür edirəm. İnşallah Qarabağda geyib bu belə bir məclis quracılıq, gözəl xanım da söz verib, hamımız qonaq olub. İnşallah o günü biz yaşayarız. İnşallah. Təşəkkürlər. Türk qızıyam, Türk qızıyam, Türk qızıyam. Mən bir igid ər qızıyam, ər qızıyam. Sülhə səfərbər qızıyam, qızıyam. Amma yoxdur sülhdən əsər.
Sərhədlərə güllə yağır, axşam, səhər, səhər. Dözdüyümüz daha bəsdir, yağlardan süt gözləmək. Yox, əbəsdir, yalan, palan barışıqlar, əbəsdir bu danışıqlar, bəsdir. Bəsdir dözdük yalanlara, talanlara, iki başlı planlara. Çatsın dünyaya bu xəbər. İstəmirəm, istəmirəm anaları boğsun qəhər. Qarı düşmən dost olanmaz, boş dayanmaz, bunu deyən atalara rəhmət olsun. Bizi düyünə salanlar, bu savaşa plan cızıbəl çalanlar, Allahından qoy sizlərə lənət olsun. Mən bir igid ər qızı, atam türkdür, anam türkdür, Hür qırağı seyrəngahla, qara yazı, arazaxsın, Naxçıvanım, Zəngəzurum, Göyçə üzlü Göyçə gölüm. Can vətənim bölüm bölüm, bu ağrılar mənə görkdür. Başım üstə, bir də heç vaxt enməyəcək. Mərd bayrağım, dərd ortağım, qələbəmin müjdəçisi, haqqın səsi. Bacılarım, qardaşlarım, yurtdaşlarım, böyük yolum yolçularım, Turanımın qurucuları, Cevahirdən bir ismarıç, dünən vardı, bugün varı, yarın da var olacağı, yurdumuzu düşmənlərdən qurtaracaq, Turan elin quracağı, Bəli, indi bizim gözəl xanım özü bəstələdiyi marşı bizə ifa eləyəcək. Sözləri Fərvanə xanım Zəngəzurlunundur. Buyurun. Kurban olun, kahkahayla göz dikenin, kırk olma kurban olun.
Teşekkürler. Mühteşem bir ifa, mühteşem bir mahnı, mühteşem bir bəstə. Bir güzel ifanı da dinleyek, güzel hanım. Sizin sesinizden doymaq olmur. Teşekkürler, mühteşem ifa. Çok teşekkür ederim. Güzel hanım, Kəlbəcərli, sizi bir dene burada, bu qabda sizden Kəlbəcərdə pulu istəyəcəyik. İnşallah. İnşallah. Bütün Məsəti Şairlər Məclisi öz üzvlərinlə gələcək. Kəlbəcərin o güzel bulaqlarından, o güzel dağlarının quzusundan kebab koyacağız ora, plov koyacağız inşallah. Ve bugün Məsəti Şairlər Məclisi idarə heyətinin qərarıyla Gözəl xanım Kəlbəcərli fəxri diploma layiq görülür. Cavahir xanım, bütün düzdür, təşəkkür edirəm hər birinizə. Ayrıca sizə hədiyələr çoxdur, amma bu elə bir hədiyədir ki, elə bir arzu ilə vermişsiniz. Bunu gözlədiyim kimi qoruyacağım. Söz verirəm ki, bütün sənət yoldaşlarım, o gün dünən də ASTV-də də demişəm, bütün telekanallar hamısı bizə qonaq gələcək. Düzdür, bu sığışmaz. Amma bunu ayrıca plov dəmləyib sizin qarşınıza mütləq, gələcək. Mütləq. İnşallah. İnşallah. Fəxri diplomla da buyurun. Və yenə də Məsəti Şairlər Məclisi kömək ilə zəhmət olmasa, Gözəl xanımın
Güzel Hanım Kəlbəcərlinin diplomudur, buyurun. Ve bunu da inşallah getirin. Bu da lap keçmişdən gəlmə. Bu da qədimi, Məhsəti dövründən gələn bilərzikdir, yaqut qaşlarla və bunu güzel jurnalistimiz və şiirlər kitabı sevirsiniz, turançısınız. Ona görə sizə bir Turana doğru kitabı da hədiyyə edirəm. Allahın köməyini. İnşallah, inşallah. Təşəkkür. İnşallah əminəm bir gözəl mahnı çıxacaq. İnşallah. Təşəkkür edirik. Müşayiət edin, zəhmət olmasa gözəl xanımı. Bəli, bugün gözəl şairə Leyla Mətin qonağımızdır. Ayda xanım güzarın müşayiətinlə Leyla xanım şeir söyləyəcək. Buyur Leyla xanım. Sən laylasan dilimizdə, gül çiçəksən çölümüzdə, bu müqəddəs elimizdə, doğma atsan Azərbaycan. Yolu haqdır ordumuzun, vətənsevər yurdumuzun, qeyrətlidir oğlun, qızın, Azərbaycan, Azərbaycan. Adın qəlbdə məskunlaşır, bulaqlanır, sözlə coşur, şəninə cəngi yaraşır, Azərbaycan, Azərbaycan. Külək əssin həzin-həzin, Qarabağdan gəlsin səsin, üzü gülsün elimizin, Azərbaycan, Azərbaycan. Təşəkkürlər, dəyərli Leyla xanım. Sən də bizim diploma layiq görülürsən. Və yaşıl paltar İslam rəngidir. Səni də öz paltarına uyğun, gözəl bir dəstlə təbrik edirik. Və fəxri diplomla uğurlar arzu edirəm. Təbrik edirəm səni də. Hər birinə uğur arzu edirəm. Təşəkkürlər. Çox sağ olun. Təşəkkürlər. İndi də Dədə Şəmşir ruhunun işığına gələn, gözəl, sevilən aşığımız Ayda xanım Gülzarı dinləyək. Adı da Gülzardı, səsi də Gülzardı, özü də Gülzardı. Borçalının, Azərbaycanın, Türk dünyasının, Turan illərinin sevimli qızı. Neçə-neçə onlarla Türkiyədən, Gürcüstandan, Azərbaycandan qızıl medal, diplomlara layiq görülmüş Ayda xanım Gülzar. Buyurun, söz sizindir. Tanrı sizi qorusun. Üzümü sizə tutmaq istəyirəm. Deyir əzizim az adamda, qulamda az adamda. Var dövlət hamı da var, yaxşılıq az adamda. Bax, bu günləri, durumun bu vaxtında sizin nə qədər dəvətinizə aşıqlar gəlibdir. Bunu mən alqışlayıram, çox sağ olun. Və gün o gün olsun ki, bu çıxışımızı Məhsəti qızlar, mən bərabər Qarabağımız. İnşallah, inşallah. Sağ olun. Baxasan ağdama gərək Doyunca baxasan ağdama gərək Qarqarın suları ağdama gərək O yerin qədrini bilməyənlərin O yerin qədrini bilməyənlərin Qara gözlərinə ağdama gərək Yar, car, yar, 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 canım, ay canım, ey Cavanı gülmək mənə xoş gəlir Cavanı gülmək mənə xoş gəlir Gülay qızım mən qocaya bir də gül Gülay qızım mən qocaya bir də gül Xətt ağarıb diş dökülüb üz batır Diş dökülüb üz batır Gülüncədən ol xudaya bir də gül Gülüncədən ol xudaya bir də gül Gül, gül, gül ay qızım
kocaya bir de gül. Gül, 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 gül ay kızım, ben kocaya bir de gül. Bir bak cavan idim ben de sizin ter. Cavan idim ben de sizin tek. Ele bil açmıştı çemende çiçek. Ele bil açmıştı çemende çiçek. Sevmezdim çirkini, gezerdim göyçe. Sevmezdim çirkini, gezerdim göyçe. Gülünceden ol Hudaya bir de gül. Gülünceden ol Hudaya bir de gül. Gül, gül, gül ay kızım, gül ay balam, ben kocaya bir de gül. Gül, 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 gül ay kızım, ben kocaya bir de gül. Eşk odundan oca yandı pervane. Eşk ucundan o da yandı pervane. Eşk ucundan o da yandı pervane. Zehmetten kaçmıram mert oğvana. Zehmetten kaçmıram mert oğvana. Ben de o boğlayan koca tarlana. Ben de o boğlayan koca tarlana. Şemşir kimi karıncaya bir de gül. Şemşir kimi karıncaya bir de gül. Gül, gül, gül ay kızım, ben kocaya bir de gül. Gül, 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 gül ay kızım, ben kocaya bir de gül. Gül, gül, gül ay kızım, gül ay balam, gül ay kızım, ben kocaya bir de gül. Var ol, sesine sağlık. Elə bir gözəl vaxta təsadüf eləmişik. Artıq Qarabağımızı, yolunu gözləyirik hamımız. İnşallah, inşallah. Üzümü o ordumuza tuturam, Ali Baş Komandanımıza tuturam. Hər bir kəs arxada, siz də öz zəngərinizdə döyüşürsünüz. Türkün bayrağını qaldıran əllər bir daha göylərdən enməyəcəkdir. Türklük ateşi ilə yanan ürəklər haqqın ocağıdır, sönməyəcəkdir. Allah ocağıdır, sönməyəcəkdir. Bir dili konuşan iki devlet var. Bir dili konuşan iki devlet var. Biri Azerbaycan, biri Türkiye. Biri Türkiye, biri Türkiye. Düşmən ilə yarışan iki kuvvet var. Düşmən ilə yarışan iki kuvvet var. Biri Azerbaycan, biri Türkiye. Biri Türkiye, biri Türkiye. Haydi Azerbaycan, yürü Türkiye. Yürü Azerbaycan, koru Türkiye. Koru Türkiye. Köklü çınarın iki dalı var. Bir köklü çınarın iki dalı var. Bakı'dan Ceyhan'a sevgi yolu var. Sevgi yolu var, sevgi yolu var. Bayrağının yıldızı var, alı var. Bayrağının yıldızı var, alı var. Biri Azerbaycan, biri Türkiye, biri Türkiye, biri Türkiye. Haydi Azerbaycan, yürü Türkiye, yürü Azerbaycan.
sonra bu türk olan döner mi geri? Metin attım atar, gider ileri, gider ileri, gider ileri. Olan döner mi geri? Latın attım atar, gider ileri, gider ileri, gider ileri. Atatürk'le Aliyev'le seri, Atatürk'le Aliyev'le seri. Biri Azerbaycan, biri Türkiye, biri Türkiye, biri Türkiye. Haydi Azerbaycan, yürü Türkiye, yürü Azerbaycan, koru Türkiye, koru Türkiye. Haydi Azerbaycan, yürü Türkiye, yürü Azerbaycan, koru Türkiye, koru Türkiye. Teşekkürler Ayda Hanım. Size ve sənət dostlarımıza teşekkür ederim. Teşekkür ederiz. Biz size senin için de hazırlamışıq. Deməli Ayda Hanım Gülzar Məsəti Şairlər Məclisinin fəxri diplomuna layık görülür. Uğurlar getirsin bu diplom sənə. İnanıram da ki getirecek. Bu da senin paltarına uygun bir dana dəstdi. Swarovski qaşlarla. İnanıram ki, sevəcəksən Məhsəti Şairlər Məclisinin hədiyyəsini. Qədimdən gələn, bax, Məhsəti dövründən gələn gözəl bir şarfla da qızımızın könlünü. Cəvahir xanım, sizin səsiniz daha da ucalardan gəlsin. Təşəkkür edirəm. Könlünü şad eləmək istədik bugün. Uğurlar sənə. İfaçı və yaradıcı aşıq Azərbaycan Yazıçılar Birliyinin üzvü Dədə Şəmşir 15 Mart 1892-ci ildə Kəlbəcərin Dəmirçidam kəndində görkəmli el sənətkarı, şair Qurbanın ailəsində dünyaya gəlib. Ağdabanlı Qurban Aşıq Ələsgərin müasiri və dostu idi. Sənətkar ailəsində doğulan Şəmşir çox keçmədən el yığıncaqlarında tanınmağa başladı. Miskil Abdal nəslinin davamçısı olan Dədə Şəmşir bütün Azərbaycanı daha yaxından tanıdan Böyük Səməd Vurğun olub. İsti su yaylağında istirahət edən görkəmli şair günlərin birində özünə məxsus səsi, sözü və çalğısı olan bu ozanla Aşıq Şəmşirlə tanış olur və ona məşhur qoşmasını həsr edir. Dədə Şəmşir qələmə aldığı qoşma, gəraylı, təcnis, divani, bayatı, rübayi, qəzəl və müxəmməslərlə Kəlbəcər Əbədi mühitini, eləcə də yazılı və şifahi poeziyamızın ən önəmli cəhətlərini ustalıqla mənimsəyən söz sənətkarı öz məktəbində 40-a qədər şəyirt yetişdirdi. Aşıq Qardaşxanın, Qəmkeş Allahverdinin, Aşıq Xalıqverdinin və bugün çoxlarının yaxşı tanıdığı onlarla saz söz sənətkarlarının yetişməsində, kamilləşməsində Aşıq Şəmşir Məktəbinin əvəzsiz rolu olub. Bu məktəb təkcə aşıq sənətinə deyil, ümumən saz söz sənətinə təsir göstərməklə Bəhmən Vatanoğlunun sücayət kimi şairlərin yetişməsində minbit zəmin yaradıb. Aşıq Şəmşirin qeyri-adi səsi və çalğısı saz söz sərafı olan Kəlbəcər ilində yüksək dəyərləndirilir. Ustad sənətkarın orijinal ifaçılığı və şairliyi heç kəslə müqayisə edilmirdi. Nə yaxşı ki, fitrət sahibinin lent yazıları bugünümüzəcən gəlib çatıb. İlk dəfə musiqi şunas Əminə Eldarova Aşıq Şəmşirin ifasında 75 aşıq havasını lentə köçürüb. İndi Azərbaycan Dövlət Radiosunun Qızıl Fondunda mühafizə olunan bəzi lent yazıları Aşıqın Əminə xanım tərəfindən 1958-ci ildə yazılan saz havalarıdır. Aşıq Şəmşirin Şeirlər adlı ilk kitabı 1959-cu ildə
Akademiya Nəşriyyatı tərəfindən buraxılıb. Sonralar müəyyən fasilələrlə ustad sənətkarların qoşmalar, seçilmiş əsərləri, dağ havası, şeirlər, öyüdlər və s. kitabları işıq üzü görüb. Aşıq Şəmşir həyat və yaradıcılığına həsr olunmuş aşıq ürəkli şair, şair ürəkli aşıq. Osman Sarıvəlli yazıb 1973-cü ildə. Saxla izimi dünya, Məmməd Aslan 1989-cu ildə. Dədə Şəmşir yaddaşlarda, Qəmbər Şəmşiroğlu 2000-ci ildə. Və Aşıq Şəmşir 1980-cı ildə 87 yaşında dünyasını dəyişib. Allahdan ona rəhmət diləyirik. Dədə Şəmşirin oğlu, sənətinin dərin bilicisi şair Qurbanov Şabər Şəmşiroğlu 4 yanvar 2016-cı il tarixində yaşadığı Tərtər rayonunun Şarov kəndində vəfat etmişdi. Dədə Şəmşirin çox sevilən şeirlər kitabları, onun öyüdülər, O kürün arazın tərtərim mənim 2004-cü ildə, Dədə öyüdüləri elm və nəşriyyat, elm və təhsil nəşriyyatında çap olunub. Deməli, Dədə Şəmşir yaddaşlarda Dədə Ələmdar Cəlalov Dədə Şəmşir zirvəsi adlı məqalə ilə qəzetdə çıxış edib. İndi də əziz tamaşaçılar, Elmira gözəl şairəmiz, sevilən şairəmiz, özü də çox gözəl əl işlərinə malik olan, bax gördüyünüz bu gözəl milli geyimlərin gözəl həvəslə ürəyini qoyan gözəlimiz Elmira xanım Mahal qızı. O da Qızıl Qələm mükafatı laureatı və onlarla mükafatlar laureatıdır. Buyurun Elmira xanım, söz sizindir. Çox sağ olun, minnətdaram əzizim. Bugün biz Dədə Şəmşirin işığına toplaşmışıq. Əsrlərdən bəri süzülüb gələn sənət adamının hər birimizin qəlbimizdə yeri var. Mən bugün qürur hissi yaşayıram ki, bizim sənət adamları burada çıxış elədilər, hər kəs öz ürək sözünü dedi, həm də biz müharibə şəraitində yaşayırıq. Amma bu qələbəmiz mənə qürur verir ki, qürur hissi yaşayıram ki, bizim əskərlərimiz, ordumuz qələbə çalacaq. Və bu münasibətlə də mən bir şeir yazmışam, onunla çıxış eləmək istəyirəm. Bayrağımız dalğalansın zirvələrdə, Qarabağda. Qarabağım Azərbaycan xalqımızın vətənidir. Şuşa, Laçın, əzəl gündən gözəlliyin gülşənidir. Turan yurdu, igidlərin, ərənlərin məskənidir. Əbədi bir həmrəylik var, yaşanacaq bu ilqarda. Bayrağımız dalğalansın zirvələrdə, Qarabağda. Vətən eşqi candan əziz, o ən şirin bir nemətdir. Ordumuzun döyüşlərdə göstərdiyi sücayətdir. Tarix bilir, zaman bilir, haqqın özü həqiqətdir. Məğlub olmur vətən eşqi, heç bir zaman sınaqlarda bayrağımız dalğalansın zirvələrdə, Qarabağda. General Polad Həşimov qurban verdi öz canını, işığında günəş doğdu torpağa axan qanının. Ümidlərdə söyləndi, qaynar odu ilhamının, əyilməyən qürur duydum, yenilməyən bu ilqarda. Bayrağımız dalğalansın zirvələrdə, Qarabağda. Nahaq yerdə qalmayacaq o tökülən şəhid qanı, öz yurdunda qələbədir milyonların izdihamı, qüdrətlidir Azərbaycan, günəşlidir. Dörd bir yanı öz əhdinə vəfalıdır, vətən oğlu bu diyarda. Bayrağımız dalğalansın zirvələrdə, Qarabağda. İstəyirəm Nətəvanın azad ruhu, hey şad olsun. Vaqifin də məqbərəsi günü gündən abad olsun. Şuşanın cıdır düzündə şənlik olsun, pürsat olsun. Bütün şəhid anaları sızlamasın intizarda. Bayrağımız dalğalansın zirvələrdə, Qarabağda.
görək qırk qız yaylağına. Gür çağlayan bulaqları, süfrəsini bol bəzəsin, əksilməsin qonaqları. Öz bağbanı bağ bəsləsin, cənnət etsin o bağları. Könlümüzdə yuva qurub, 30 yaşda arzular da, bayrağımız dalğalansın. Zirvələrdə, Qarabağda, qüvvət alaq həqiqətin yenilməyən gür səsindən. Yağı düşmən məğlub olsun igidlərin nərəsindən. Çəkil, çəkil, qara bulud vətənimin göylərindən. Ədalətin öz hökmü var, yazılacaq qanunlarda. Bayrağımız dalğalansın, işıqlarda, Qarabağda. İnşallah, inşallah. Təşəkkürlər Elmira xanım. Və bugün Məsəti Şairlər Məclisinin İdarə Heyətinin qərarı ilə Elmira xanım Mahal qızı fəxri diploma təltif olunur, diplomla təltif olunur və ona Dəniz Ürək adlı gözəl bir dəstə hədiyə eləyir Məsəti Şairlər Məclisi. Məsəti dövründən gələn və Azərbaycanın milli şərfləri. Buyurun Elmira xanım, sağlıqla qeynəsiz, uğurlar sizə. O qələbə bayramının bir yerdə qeyd etməyimizi çox arzulayıram ki, gedək orada. Şuşada qeyd eləyək, orada keçirək məclislərimizi, inşallah. Təşəkkürlər. Allahın köməkliyi ilə qələbə bizimlə olacaq. Bəli, əziz dinləyicilər, indi də Borçalı Aşıq Məktəbinin yetirməsi, Aşıq Fikrət Borçalı buradadır. Onun gözəl ifalarını işləyəcəyik və Aşıq Fikrət Borçalının yetirmələri var onun məktəbinin. Həm də Aşıq Fikrət Borçalı sazdan dərs deyir. Mən istəyərəm ki, o öz yetirmələrini özü təqdim eləsin. Buyurun. Çox sağ olun, Cavar xanım. Mən bu Məsəti Şairlər Məclisinin növbəti çəkilişinə uğurlar arzulayıram. Can sağlığı olsun, xoş günlər olsun və bu verilişlərimizi Allah qoysa inşallah Qarabağımızda qeyd eləyək, Kəlbəcərimizdə qeyd eləyək, Dədə Şəmşir Ocağında qeyd eləyək. İnşallah və bizim yetirmələrimiz də Fatimə Şahmarı və Şahin İsmailov. Şahin İsmailovun da məktəb, musiqi məktəb müəllimi Cavanşir müəllimi salamlayırıq. Allah canını sağ eləsin. Bütün şagirdlərimizə, müəllimlərimizə uğurlar, can sağlığı arzulayıram. Buyursun. Seni karı gördüm.
qədəsində. Hayır. 20-ci əsr Azərbaycan aşıq poeziyasının ən tanınmış və məşhur simalarından biri Aşıq Şəmşirdir. 16-cı əsrdə Dirili Qurbani, 17-ci əsrdə Abbas Tufarqanlı, 17-18-ci əsrlərdə Xəstə Qasım, 18-ci əsrdə Abdar Gülablı Vali, 19-cu əsrdə Aşıq Ələsgər və Aşıq Ağdabanlı Qurban aşıq poeziyasına öncülük edib. Sənətin zirvəsində dayandılarsa, 20-ci əsrdə Aşıq Şəmşir bu məqama çatmışdır. Aşıq Şəmşirin aşıq şairlik səcərəsi uzun əsrlərdən 1430-cu ildə Göyçə mahalının Sarı Yaqub kəndində anadan olan ulu babası Miskin Abdal, Şah İsmail Xətainin yaxın dostu, müəllimi və silahdaşı olmuşdur. 1515-ci ildə Şah İsmail Xətai Miskin Abdala öz möhürü ilə təsdiqlənmiş şəhadətnamə vermişdi. Xətai öz dəst xətti ilə yazırdı ki, bu şair, yəni Miskin Abdal, öz ağlı və kəmali ilə şahlığa layiqdir. Qədimdən müqəddəs ocaq kimi tanınan, yaşadığı Sarı Yaqub kəndi isə Şah İsmail tərəfindən elə ocaq kimi təsdiqlənir və ona bağışlanır. Və ətrafdakı 5 kəndin vergisi xüsusi fərmanla ona ayrılır. Hazırda Şah İsmailin Xətainin imzaladığı həmin fərmanların əsli Göranboy rayonunun Qaradağlı kəndində yerləşən Miskin Abdal ocağında saxlanılır. Bəli, indi də gəlin Aşıq Fikrət Borçalını dinləyək. Buyurun. Yenə də Məhsəti Şairlər Məclisinə uğurlar arzulayıram və Qədəş Həmşir Məclisinə uğurlar olsun deyirəm və Borçalı Aşıq Məktəbinin ustalarımla Qədəş Həmşirin çox sıx əlaqələri olub və onların böyük ozanımız Aşıq Hüseyin Saraçlının Qədəş Həmşir yazdığı bir gözəl şiiri ərbağan edirəm. Buyurub olasa bilərsiniz. Ustalarının hər ikisini Allah rəhmət eləsin. Thank you.
heydən bizim Qayalardan gəlsin səsin Kəlbəzərdə dədə Şəmşir Kəlbəzərdə dədə Şəmşir Teşekkürler. Məhsəti Şairlər Məclisi İdarə Heyətinin qərarından gözəl qızımız Şahmarlı Fatimə Məmmədova fəxri diplomla təltif olunur. Buyur qızım, bu diplom sənə uğurlar gətirsin. O balaca göyərçin gözlərinlə səmalara uçasın. Ona bir balaca mirvari Swarovski qaşlarla balaca bəzək əşyamızda hədiyyəmiz var. Xeyirli, uğurlu olsun gözəl balamız. Və bu arada Aşıq Şahin İsmayılov. Tərtif olunur diplomla və
Fikrət Borçalı Məhsəti Şairlər Məclisinin Aşıq Fikrət Borçalı fəxri diplomunla tərtif olunur. Təbrik edirəm. Uğurlarınız bol olsun. Daha belə gözəl tələbələr yetişdirəsiniz. Qonağımız olsun. Sağ olun. Dədə Şəmşirin 10 evladı, 5 oğlu, 5 qızı. 29 nəvəsi, 44 nəticəsi var. Onun Qəmbər Şəmşiroğlunu öz şiirinlə salamlayırıq. Ona sağlam ömür arzu edirik. Yurdum Azərbaycan, elim Kəlbəcər. Bu yurtsuz yaşamaq bir qəm, bir kədər. İstədim sözümü deyən bir qədər. Öz ana dilimdə, şirin dilimdə. Bu dil ana dilim, bu dil şipşirin. Buradan Qəmbər Şəmşiroğlunu salamlayırıq və onun Şəmşir yadigarı Cavid Qurbanovu salamlayırıq. Cavid babası ilə söhbət edəndə də şeirlə söhbət edirdi. Yuxumda səninlə danışıram mən. Yenə asta-asta gülürsən baba. Ayılı görürəm, həyatda yoxsan. Sanki ürəyimi dəlirsən, baba. O, qürbətdə vətəni xatırlayanda da belə deyib. Ey ana vətənim, Azərbaycanım, atıldım qoynundan kənara yenə. Özgə torpaqlarda bir də inandım. Heç yer çata bilməz sənin hüsnünə. Bu, həqiqətən də belədir. Şəmşir yadigarı, hörmətli Cavid Qurbanovu salamlayırıq. Allah bütün diləklərimizi versin. Amin. İndi də sözü verək gözəl, sevilən, seçilən şairəmiz Xalidə xanım İlyas qızına. Buyurun. Çox sağ olun Cavahir xanım. Bizim əzizimiz, Məhsəti Şairlər Məclisinin rəhbəri. Söz təşəkkürümü bildirirəm mən. Xalqıma, elimə, firavan, həyat arzulayıram. Allah bizim vətənimizi bütövlükdə bərqərar eləsin və ustad aşıqlarımıza, şairlərimizə Allahdan rəhmət diləyirəm. Və Dədə Şəmşirin bir dənə gərəkdir qoşmasını sizlərə çatdırmaq istəyirəm. Ruhu şad olsun. İstəmirəm özgə bağının barını. Mənə öz bağımın barı gərəkdir. Gəzmirəm xərabə bayquşlarını, bülbülümün xoş göftarı gərəkdir. Söz batmaz beyninə hər ağlı azım, inanma sözünə sən kələkbazım. İstəsəm taleydən çatar murazım, İgidim bir halal yarı gərəkdir. İnsan gərək qəm yuxusu yatmaya, mayasına zərrə haram qatmaya, ölənə dək həmdəmini satmaya, pak ürəyi etibarı gərəkdir. Qaydadır bürc olur qaya başında, Şəmşir namərdin od qala başında, oxuya şeirimi qala başında, sözün şeirin xiridarı gərəkdir. Sözün şeirin xiridarı gərəkdir. Bir dənə özümün Azərbaycandır şeirimi sizlərə çatdırmaq istəyirəm. Qarabağ Azərbaycandır. Qoy vətənimiz bütöv olsun, əbədi yaşasın inşallah. Qarabağın adı gəlsə, şikəstəsi oxunmalı. Təbiətin görən onun xalısını toxumalı. Nankör, söylə sənin səsin, yetərməyiz şikəstənin bir bəndini oxumağa. Barmaqların varmı sənin Qarabağın xalısının bir ilməsin, bir gülünü toxumağa? Yoxdur, yoxdur, haqsızlığın gözlərinə batan oxdur, səsin yetməz şikəstənin bir sətrinə, yüz il qala bələnməzsən bənövşənin gül ətrinə. Qarabağın adını çəkən gərək igid doğulaydı, bir nankörlük etsə onun sularında boğulaydı, ya dünyadan qovulaydı. Qarabağın adı sanı qara günə qoyar ona kəm,
ona kəm baxanı. Ömrün günün soldurar bir yarpağına kəm baxanı. Qarabağım, Qarabağam mənim deyən gərək onun atlarını çapa bilə. Qarabağam mənim deyən gərək onun dərd qəmini ata bilə. Qarabağa mənim deyən gərək onun qucağında rahatcana yata bilə. Qarabağın sahibinə top tüfəklər açılanmaz, çünki qədim dədə baba yurdu ona miras qalıb, toxunulmaz. Bu həqiqət qaçılmaz, doğma vətən qəbul etməz torpağına xor baxanı. Sinəsinə günahsızca qan axıdıb, mərmi, güllə, top taxanı. Çıxın, gedin, siz yatsınız, çıxın, gedin, boş atsınız. Bura ayaq basmayın, siz günahkarsınız. Özünüzü bu torpaqdan asmayın siz. Çünki bura o müqəddəs şəhidlərin qanı axıb. Bağışlamaz nankörları, nahaq qanlar, göz yaşları, çıxın, gedin. Adın duysa nankörların xarı bülbül açmayacaq, güllər ətir saçmayacaq, qoynunda heç ceyran cüyür qaçmayacaq. Torpaq sizi rədd eləyir, yad cisim tək. Yoxsuz onun yaddaşında bir insan tək, bir isim tək. Qarabağın doğma elim mənim deyib ayaq bassa torpağına, torpaq bilər, torpaq gülər, güllər açar. Budur açar, budur açar. Çıx get artıq qaldın naçar. Qarabağın qucağında can uyudan, canda candır. Qarabağın başdan başa bütöv Azərbaycandır. Qarabağa mənim deyən gərək onun atlarını çapa bilə. Qarabağa mənim deyən gərək onun dərd qəmini ata bilə. Qarabağa mənim deyən sahibdirsə qucağında rahatcana yata bilə. Qana salma gəl özünü bilə-bilə. Yaşayarsan ölə-ölə. Qalacaqsan göz yaşını silə-silə. Biz sahibsiz qoymarıq bir ana yurdu. Bəsdir daha bu haqsızlıq bizi yordu. Gəlir Ali komandanım, gəlir elim, gəlir ordu. Qoruyacaq bütöv olan ana yurdu. Elim, obam öz yuvamda yaşayacaq gülə-gülə. Bura mənim canımda can, Qarabağım Azərbaycan. Yaşayacaq Azərbaycan, yaşayacaq Azərbaycan. Təşəkkürlər, bəli. Xalidə xanım İlyas bəy, onun o gözəl, buyurun, bu çox sağ olun, gözəl, təşəkkür edirəm. Bu bağını və Məsəd Şairlər Məclisi Fəxri Çox sağ olun, Cəvahir xanım, sizə uğurlar böyük sizə. Zəhmətinizdə. Mən də sizə uğurlar arzulayıram, yolunuz açıq olsun, işiniz avand olsun. İnşallah qələbə ilə Qarabağda görüşənə dək. Bugün Məsəd Şairlər Məclisinin Dədə Şəmşir Sazın Sözün Nəsilləri Ərmağandır layihəsinin müsabiqədə qalib gəldiyi üçün Azərbaycan Mədəniyyət Nazirliyinə, Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatlarının Dövlət Dəstəyi Şurasının sədri Azay Quliyev cənablarına, Azərbaycan Prezidenti yanında qeyri-hökumət təşkilatları dəstəyinin icraçı direktoru Fərasət Qurbanov cənablarına və əməyi keçən hər kəsə öz təşəkkürümüzü bildiririk. Var olun deyirik. Sağ olun ki, Məsəti Şairlər Məclisini bu layihədə qalib çıxardınız. İndi də Məsəti Şairlər Məclisinin müxbiri Türkan Qurban qızı Həmidovanı dinləyək. Buyur. Əskərim, sən zəfər çağının haqqı əskəri, qoyma yağı düşmən, kəsə yolları, qaçqının köçkünün illərdən bəri, üçülü qalıqdır qulaç qolları, sən nədir qələbəm, sən nədir kamım, Ey igid əskərim, nəyi gözlərsən? Gəlal intiqamı, gəlal cıqanı, Biz çöktür yağını, ər oğlu ərsən. Sən duran yolları, hey gözlədiyin, Gələcək bizim də zaman demişəm. Bir şair ömründən, ana ömründən, Əl çəkib sizlərə qurban demişəm. Cavahir, nə gecəm, nə gündüzüm var, Nə dünya malında qalan gözüm var, Allahın yolunda bircə sözüm var. Əsir yurtlarımı qaytar əskərim, əsir torpağımı qaytar əskərim. Təşəkkürlər. Məsəti Şairlər Məclisi Türkan xanım Həmidovanı
Həmidovanı. Deməli, fəxri diplom təsdiq edirik. Uğurlar sənə və bu gözəl bəzək yaşayası da sənə uğurlar gətirsin. Təbrik edirik. İndi də əziz tamaşaçılar, bugün Zərnişan xanım Azayeva, əməkdar jurnalistimiz, Azərbaycan Türkiyə jurnalının baş redaktoru Zərnişan Azayeva bizim Dədə Şəmşir Sazın Sözün Nəsillərə Ərmağandır proqramını o Türkiyə jurnalında həm də işıqlandıracaq Məhsəti Şairlər Məclisinin gözəl qızı Zərnişan xanımı dinləyək. Buyurun Zərnişan xanım. Cavahir xanım, təşəkkür edirəm bu gözəl məclisə dəvət elədiyiniz üçün və Məhsəti Şairlər Məclisinə uğurlar arzulayırıq. İnşallah Azərbaycan Türkiyə jurnalının qarşıdakı sayında bu gözəl məclis işıqlanacaq, sizin məclis üzvlərinizin şeirləri veriləcək. Çünki yüksək sənət əsərlərini gördük burada. İnşallah, inşallah gözəl gənclərdə gözəl şairlər aşıqlar olacağına inanırıq. Və elə Azərbaycan Türkiyə dərcisi adına mən bir şeir söyləmək istəyirəm, çox sevdiyim bir şeir. Sən də keçə bilərsən yardan, anadan, bacıdan, sənin də dastanını oxuyarıq əzbərdən. Xəbərin yox kimidir daşıdığın dəyərdən, eldə sənsən, könüldəsən, başdasan. Fatihin İstanbulu fəth etdiyi yaşdasan. Üzünə vurmaq gərək zamanının fəndini, göstər qabaran sular necə yıxır bəndini. Kiçik görmə, xor görmə, dəliqanlım kəndini, bir yüksək abidəni yaradacaq yaşdasan. Fatihin İstanbulu fəth etdiyi yaşdasan. Bu kitablar sultandı, Səlimdi, Süleymandı. Bu mehrab Sinanüddün, bu minarə Sinandı. Haydi artıq uyuyan dastanını oyandır. Qızım, sən də dinədən gündəlik işlərlə təlaşdasan. Sən ki, Fatih doğuracaq yaşdasan. Dəliqanlı müşarət aldığın gün atandan yeriyəcək, sən millət yeriyəcək arxandan. Sənə salam gətirdim Ulubatlı Hasandan. Sən ki, bürclərə bayraq olacaq qumaşdansan. Fatihin İstanbulu fəth etdiyi yaşdasan. Elə Fatihin İstanbulu fəth etdiyi yaşda olan gənclərimiz bugün Qarabağımız vətən savaşındadır, Qarabağ döyüşlərindədir və onlara da uğurlar arzulayırıq, qələbə yürüşü arzulayırıq. İnşallah, təşəkkürlər. Amin Cavahir xanım, minnətdarım. Bəli, Məhsəti Şairlər Məclisi gözəl Zərnişan xanım Turana. Onu da deyim ki, Zərnişan xanım Turan Azərbaycan televiziyasında Turan proqramları verilişi, Turan proqramlarının hazırlayır və onu Məhsəti Şairlər Məclisi fəxri diploma layiq gördü və bu gözəl əzə yaşayasını və burada inanıram ki, Məhsəti Şairlər Məclisinin gözəl adından, onun içində ləpələrlə, qəşəng konfetlərlə, noğullarla, belə gözəl Qarabağımızın torpağında bizlərə çay süfrəsinə dəvət edəcək. Mən buna inanıram. Qələbə şirinliyini paylayacaq. İnşallah, mən buna inanıram. Bəli, mən Azərbaycan Prezidenti Ali Başkomandanımıza Sultan Süleyman Qüdrəti arzulayıram. Arzu edirəm ki, Azərbaycan ordusu, Süleyman Peyğəmbər necə ki, gözə görünən görünməz qüvvələrlə müharibə apardı, qələbə çaldı, hər yerdə qalibiyyət onunla oldu. Tanrıdan arzu eləyək, bütün Azərbaycan xalqı, Turan illəri, hamı amin deyək ki, Azərbaycan torpağı işğaldan azad olsun, Laçınımız, Şuşamız, Qarabağın Ağdam, Kəlbəcər, Qubadlı, Zəngilan, Cəbrail, Füzuli, Cümlə Qarabağın işğan olunmuş torpaqları, Xankəndi, Xocavənd, Xocalı. Məhsəti Şairlər Məclisinin ilk yaradıcısı Fəridə xanım Ləman, filologiya elmləri doktoru, tərəqqi medallı, çox salih kitablar müəllifi Fəridə xanım Ləmanı salamlayırıq. O özü burada yoxdur, ürəyi buradadır. Fəridə xanım Ləmanı öz vətən olacağım şiirindən salamlamaq istəyirəm. Daşlara yazmışam ilk naməni mən, bununla yaratdım salnaməni mən. Xudadan alıram hər kəlməmi mən, Şimşəklə çaxacam, odla yanacam, kəsəyi daşı ilə vətən olacam. Oylaqlar hər zaman könlümün gözü, kimsə söndürəməz qəlbimdən közü. Boş yerə demədim bir kəlmə sözü,
əlim yaxalarda sərhəd aşacağım, cümlələrlə, kəlmələrlə vətən olacağım deyən Fəridə xanım, var olun deyirəm, Rəbbim sizi qorusun. Və bugün Fəridə xanım burada yoxdur, Məhsəti Şairlər Məclisi Fəridə xanıma da əli boş gəlməyib. İnanıram ki, bu gözəl qabda, sultanların plov yediyi qabda, aşı yediyi qabda Fəridə xanım, bax o gözəl Qarabağ torpaqlarında bizi qonaq eləyəcək, yəqin ki, gedəcəyik. Şam yandırıb, orada onun kebabından, plovundan, geçenek. O şehitlerimizin çoğu da vuruşublar, döşüblər, olan ruhunu şad eləyəcəyik, güzel. Torpaqlarımızı sevindirəcəyik. İnşallah, inşallah. Mən buradan bütün şehit anaları karşısında baş əyirəm. Bütün ordumuza, əskərlərimizə uğurlar diləyirəm. Və Aşıq Nazənin lirikli, buyur. Derya kimi daşan könül, yoxsa daha qocalmısan qarlı dağlara şan könül. Gəzərdin, behişlərdən gül üzərdin, ulduzlardan xal düzərdin, olardın kahkeşan könül. Elə şehir qoşan könül, elə şehir qoşan könül. Bəli, Nazənin lirikli Məhsəti Şairlər Məclisinin fəxri diplomuna layiq görülür. Onu da bizim gözəl əməkdar jurnalistimiz Zərnişan xanım Turan təqdim eləyəcək. Buyurun. Nazənin xanım. Gözəl qızım, inanırıq ki, daha yüksək zirvələri fəxr edəcək. İnşallah. İnşallah, uğurlar sənin olsun. Əziz tamaşaçılar, indi də qonağımız vokal ifaçısı İslam Ələsgərlidir. Buyur İslam. Çox sağ olun Cevahir xanım, biz də öz növbəmizdə sizlərə təşəkkürümüzü bildiririk və mən öz adımdan onu söyləyə bilərəm ki, bugün Ali Başkomandanımız İlham Əliyev cənablarını yanındayıq hər zaman, rəşadətli ordumuzun yanındayıq hər zaman. Yaşasın Azərbaycan, Qarabağ Azərbaycandır. Hər bir insan üçün onun milli mənsubiyyəti onun qurur mənbəyidir. Mən həmişə fəxr etmişəm. Bu gün də fəxr edirəm ki, mən Azərbaycanlıyam. Ey xalqımız, prezidenti, ey xalqımın prezidenti, dələbələ sabahladın, ey xalqımın prezidenti. Sən bu xalqın əv oğlusan, ey xalqımın prezidenti. Qəhrəmanın əv oğlusan, ey xalqımın prezidenti. Sən bu xalqın əv xalqımın prezidenti, qəhrəmanın əv olursan, ey xalqımın prezidenti. Görüşlərin uğurludur, tutduğun yol haqq yoludur, xalqım səndən qürur duyur.
prezidenti. Neçə zəfər qabaqdadır, xoş xəbərlər qabaqdadır, qələbələr sabahdadır, ey xalqımın prezidenti. Məhsəti Şairlər Məclisi gözəl ifaçımız İslam Ələsgərlini bu gözəl mahnıya görə, bu gözəl ifaya görə təşəkkürlərimizi bildiririk və səni fəxri diplomla təqdim edirik. Zənişan xanım, buyurun. Uğurlar diləyirik. Uğurların bol olsun. İnanıram ki, Məhsəti Şairlər Məclisindən aldığın fəxri diplom səni uca-uca zirvələrə aparacaq. Gün o gün olsun, qələbə marşı oxuyasan, gün o gün olsun, fəxri adlar alasan. İnşallah Qarabağ torpağından, bax elə bu mahnılarla, qələbə marşından çıxış eləyəsən. İnşallah. Çox sağ olun.